خاصیت مهمان ادب است. عاشق اولدم و gözlerim ben sandı beni meyhanelere geldim inandım sözlerime can beledim peymanelere sen ki diyendin senden sonra söymerem bir de özcesini عهد و وفا ایلمدین یار olmuşsan بیگانه‌لره عاشق oldum و gözleri و saldı beni meyhanelere geldim inandım sözleri و celbeledin peymanelere sen ki diyardin senden sonra söymerem bir de özgesini عهد و وفا ایلمدین یار olmuşsan بیگانه‌لره من یارده ağlamayım bas ne edeyim derdin elinden aman ben saldım çöllere çok zulmeledin bir vefa yar bülsen mene yar de ağlamayım bas ne edeyim derdin elinden aman ben saldım çöllere çok zulmeledin
Gönlüm elədim bir vəfa yar bülüsən Ömrüm oldu hədər yolunda Söz verdin durmadın qolunda Aldın yar qəlbimi əlimdən Heç vəxt yar düşməsən dilimdən Aşıq oldum o gözlərbən Saldı məni meyxanələrə Gəldim inandım sözlərbən Gəl belədin peymanələrə Sən ki deyərdin səndən sonra Söymərəm bir də özgəsini Əhdi və vəfa eyləmədin Yar olmuşsan bir qanələrəm